7 oktyabr 2023-cü il saat 14:50-yə olan ən vacib məlumatları diqqətinizə çatdırıram. Dəyərli izləyicilər, İsrailin müdafiə ordusunun hava zərbələri nəticəsində Həmasın Qəzza zolağının Tel El-Xua rayonundakı qərargahı dağıdılıb. Həmas döyüşçüləri İsrail küçələrində küçə döyüşləri təşkil ediblər və bu görüntülər var. Yer gəlmişkən, Fələstinlilər Erez keçid məntəqəsində nəzarəti ələ keçiriblər, həmin görüntülərdir. Erez keçid məntəqəsi Fələstinlilərin nəzarətindədir. İsrailin baş naziri Benyamin Netanyahu ölkə əhalisinə müraciət edib və qeyd edib ki, İsrail vətəndaşları biz müharibə vəziyyətindəyik. Bu əməliyyat döyüş deyil, müharibədir və biz qalib gələcəyik. Həmas hücuma görə cavab verəcək. Deməli, reportun bir icmalı var. Həmçinin qeyd olunur ki, İsrail ordusunun mətbuat katibi Daniel Agari bildirib ki, yaxın saatlarda ordunun bütün qüvvələrini Qəzzaya cəmləyəcək. Və bir vacib məlumatı da diqqətinizə çatdırım. Dəyərli izləyicilər, girov götürülmüş vətəndaşlarla iş üzrə deməli, dövlət komissiyasının məlumatında qeyd olunur ki, Vitali Balasanyan, Natiq Qasımova bilirsiniz, Kəlbəcərdə, daha doğrusu 22 Xocalı sakinini xilas eləyərək özü şəhid olmuş bir deməli, azərbaycanlımızdır, qəhrəmanımızdır. Qeyd olunur ki, Vitali Balasanyan, Natiq Qasımova erməni əskərlərin qarşısında müharibə qanunlarına zidd olaraq dəfələrlə ağır və dəhşətli işgəncələr verərək onu qətlə yetirmişdi. Bax, belə bir məlumat var. Bu arada bildirilir ki, Vitali Balasanyan hazırda Ermənistandadır. İsraildəki vəziyyət ölkənin Yaman polis bölməsinin deməli, elit üzvlərinin kameralarından görüntülənib. Buyurun, baxa bilərsiniz. Və həmçinin deməli, digər bir məlumatı da diqqətinizə çatdırım. İsrail Xarici İşlər Nazirliyinin açıqlamasında qeyd olunur ki, Həmas terrorçuları evlərə soxularaq günahsız İsrailli ailələri öldürməyə çalışırlar. Minlərlə İsrailli hazırda evlərində qapalı vəziyyətdədir. Bu barədə İsrail Xarici İşlər Nazirliyinin sosial media hesabında bildirilir və qeyd olunur ki, səhər onlarla silahlı Həmas terrorçusu Qəzza zolağından sərhədi keçərək İsrailə daxil olub. Dəyərli izləyicilər, hələ ki, ən son məlumatlarımız bundan ibarətdir. Yer gəlmişkən müğənni Samirə Əfəndi İsraildə konsert verməli idi və çox çıxılmaz durumdadır. O da hazırda oradadır. Hələ ki, ən son məlumatlarımız bundan ibarətdir və yaxın saatlarda yeni məlumatlar olarsa dərhal diqqətinizə çatdırılacaq. Bax, buradakı üstə gəl düyməsinə toxunaraq TikTok kanalımıza, həmçinin YouTube səhifəmizə, kanalımıza da abunə ola bilərsiniz.